Salam, hər vaxtınız xeyir olsun. Bugün mən çox ləzzətli və yumşaq pirajka hazırlayacağam. İndi isə hazırlanma qaydasına keçək. Əvvəlcə qaba 3 stəkan un, ardınca 1 dolu yemək qaşığı xama, 1 dolu yemək qaşığı mayonez, yarım yemək qaşığı duz, yarım yemək qaşığı şəkər tozu, 1 yemək qaşığı quru maya əlavə edirəm. İlıq su töküb yoğurmağa başlayıram. Xəmir çox yumşaq olduğuna görə 1 ovuc un əlavə edib yoğururam. Üzərini streçlə örtüb 30 dəqiqə mayalanmasını gözləyirəm. Daha sonra 2 ədəd kartofu soyub yuduqdan sonra doğrayıram. Doğradığım kartofları qazana töküb üzərinə su əlavə edirəm. Bişdikdən sonra qaba töküb üzərinə 30 qram ərinmiş kərə yağı, yarım yemək qaşığı duz, yarım yemək qaşığı istiot əlavə edib əzirəm. Artıq xəmir mayalanıb, üzərini açıram. Duvağa un səpib xəmiri qoyuram. Və daha sonra kündələrə ayırıram. Kündələri əlimlə yastılayaraq kənara düzürəm. Kartofdan hazırladığım içliyi yastıladığım xəmirlərin içərisinə doldururam. Yenidən yastılayıb 5-10 dəqiqə tava qızana qədər dinləndirirəm.
Tava qızdıqda günəbaxan yağı əlavə edirəm. Yağ isindikdən sonra pirajkiləri bu şəkildə tavaya düzürəm. Qızardıqca pirajkiləri digər qızarmayan üzünə çevirirəm. Pirajkilər hazırdır. Həqiqətən çox dadlı və yumşaqdır. Siz də pirajkini bu reseptlə hazırlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Hər hansı bir sualınız varsa, rəy bölməsində yaza bilərsiniz. Videonu bəyəndinizsə like atıb, kanalıma abunə olmağı unutmayın.